İxtisas seçiminin başlamasına sayılı günlər qalıb. Demək olar ki, hər il ixtisasını real məqsəd üçün deyil, sadəcə universitetdə oxumaq xatirinə seçənlər də olur. Lakin zaman göstərir ki, bu şəxslər əksər hallarda peşələrində uğurlu ola bilmirlər. Əslində hüquq istəyərək, yəni 3-cü qrupa yönəlmişdim vaxtilə. Tarixi yəni uyğun bildim. 596 balla qəbul oldum. Sevməyib qəbul olmuşam demirəm. Amma 4 il müddətində gördüm ki, bu ixtisas mənlik deyil. Bu sahədə uğurlu ola bilməyəcəm. Və görürdüm vakansiyalarda, HR vakansiyalarını, bu sahə mənə maraqlı gəlirdi. İndi də burada təcrübə keçirəm. İstəmədiyim ixtisas üzrə qəbul oldum, yəni bu ixtisası nəzərimdə tutmamışdım. Düşündüm ki, sevərəm bu ixtisasımı, amma sevmədim. Bakı Dövlət Universiteti Mexanika Riyaziyyat Fakültəsindən məzun olmuşam. Bu ixtisası seçəndə və qəbul olanda bu düşüncə ilə qəbul oldum ki, bitirəndən sonra həm pedaqoji sahədə, həm də maliyyə sahəsində özümü sınayacağam. İlk əmək bazarı araşdırmaları etdim. Gördüm ki, HR və mühasibatlığa daha çox meyil var, daha çox tələbat var. Ona görə mühasibatlığı seçdim. Bir müddət sonra belə dəyişikliklərin edilməsi zərurətə çevrilə bilər. Bu səbəbdən seçim öncəsi reallıqları və tələbatı da nəzərə almaq lazımdır. Yəni, əmək bazarına ehtiyac olan ixtisasların hansı olduğu araşdırılmalıdır. Tələbata baxsaq, burada önəmli məsələ məncə əlbəttə ki, bildiyimiz kimi IT sahələridir. Yəni, informasiya texnologiyalarına bağlı olan engineering, mühəndisliyi, riyaziyyat. Yəni, bu sahələrə get-gedə maraq artacaq. Niyə? Çünki bu sahələrin inkişafı ümumiyyətlə bütün bu iqtisadiyyatın inkişafına gətirib çıxarır. Yəni, fundament indiki halda bunlardır. Süni zəkanla bağlı olan, maşın öyrənməklə bağlı olan məsələlərdir. Yəni, bunlar çox böyük tələbat var Qərb dövlətlərində. Gələn illərin, 20 il, 30 ildə ən çox tələb olunan peşələrdən biri tiblə bağlıdır. Adi iş axtarış saytlarını girəndə görürük ki, misal üçün, yeni peşələrdən olaraq marketingə tələbat var, HR, insan resurslarından olması peşə var. Mütəxəssis son zamanlar peşə təhsilinin dönəminə diqqət çəkdi. Hansı ixtisas seçirsənsiz, insanların iş tapmaq səbəbi həm də o ixtisası tam layiqincə yiyələnməməkdir. Ki, Azərbaycanda sadəcə ali təhsil yox, həm də ki, peşə təhsilinə maraq artırmaqdır. Çünki hamı ali təhsil almalı deyil. Burada önəmli məsələ həm də adamın marağı nə olmalıdır. Yəni, sənin marağın nədir, sənin bacarığın nədir, sənin dəyərlərin nədir? Təəssüf ki, ixtisas seçəndə buna baxmırlar. Özü də bilirsiniz ki, valideynlər 3 il ərzində, məsəl üçün, dəstək olurlar uşaqlara, repetitorları da göndərirlər, məktəbdə öyrənirlər. Sonra da kodlaşdırma başlayanda 3-5 gün ərzində deyirlər ki, bəs mənim uşağımı nəsə çək? Bu məntiqsizdir, çünki sən yığdığın bal qədər adamın oxuyacağı ixtisas o qədər önəmlidir. Qeyd edək ki, bu il ali məktəblərə qəbul üçün ümumilikdə 60 mindən çox plan yer ayrılıb. İştirakçılar yanlış və təcrübəsiz ixtisas seçimi etməzdən əvvəl universitetlərin sayt və sosial şəbəkələrindən də seçdikləri ixtisaslar barədə ətraflı məlumat ala bilərlər.